Kendinin ağrının Alpman Taekwondo konunun üzeri. Festival konusu yarışı ilk defa olduğuna göre biraz çetin geldi. Öğrenmeyi çok şey değişirdi, öğrendik. Ancak önce gelen defa eğer bir de olsa daha asan olur. Vaxtı düz ayıra bilmedi, düz vaxtında öğrenmek de yani. Yarışta iştirak edilen məşq yoldaşlarıma özüm uğurlar arasaydı. Musiqi aslında tam başka idi. Ondan sonra ağlımda fikrimde var idi aslında belə Çin mədəniyyəti kimi eləmək. Ancaq nəsə edilir bilmirdim o yaxşı olar yoxsa yox. Sonra müəllim dedi ki Çin mədəniyyəti nəsə daha qəşəng olar. Ondan sonra mən də elə qərara gəldim ki Çinli kimi özümü görsəm daha qəşəng olar. Özümün inanıram. Ən güclü ki rəqib Səlmə hesab edirəm. Yaxşı.